müştərilərim, bu pəncəyi yenidən paylaşmağı özümə borc bildim sizə. Bu pəncəyimiz yenidən satışdadır. Kim istəmişdi, çatmamışdır əzmələri, yenidən sizə təqdim edirəm bu pəncəyi. Yaxından bir də göstərirəm sizə. Bax, belə bir varaketli modeldir. Belə varaketli modeldir. Arxası rezinka ilədir. Cibləri var. Ciblərin üstü klapındır. Klapının üstü bax belədir. Dartılan parçadır. Parçanı yaxından göstərirəm. Kətan parçadır. İçi patqlatqalıdır. Gördüyünüz kimi. Dartılan parçadır. Oturuş çox gözəldir. Yəni mağazamızın ən çox satılan, bu sezonda satılan modellərindən biridir. Və növbəti rəngi göstərirəm sizə. Bax, bu rəngdir. Bunu da yaxından kətan parçadır. Dartılan kətan parçadır. Göstərirəm sizə. Qolların üstü də bax belə klapınlarlandır, düyməli klapınlarlandır. Bax, bu modelimiz yenidən satışdadır. Razmerlərimiz məhduddur, az sayda gəlib, daha bu olmayacaq bu modelimiz, sonuncu dəfə gəlib. Kim istəyirsə, yararlanın, gəlin alın vaxtında.